Salam dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Xırdanın tam mərkəzində Ekoparkda Kupçalı iki otağa düzəlmə mənzilimiz satışa çıxarılıb. Mənzilimiz görürsüz, baxışı həyətədir. Geniş bir həyəti var uşaq üçün. Futbol oynama meydançası, yeraltı qarajı var. Bura eyvan hissəsidir. Həm yataq otağından, həm qonaq otağından eyvana çıxışı var. Kupçalıdır, 47 kvadratdır. 15 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. Yeni təmir olub, təmirdən sonra yaşayış olmayıb. Bura daxil olduq mənzilin gördüyünüz qonaq otağına. Qaz, su, işıq dediyim kimi daimidir. Belə bir qonaq otağıdır. Hazır mənzildir, gir yaşa mənzildir. Prospekt yola yaxındır. Grand Marta yaxındır. Bura mətbəx hissəsidir. Yer keramik qranit, altı istipoldur. Mətbəx mebelinə kimi hazır dediyim kimi mənzili gir yaşadır. Bura giriş qapısıdır. Gördüyünüz giriş qapısı, girişdən sağda yerləşir sanitar qovşağımız. Asma tavan, daxil olaq mənzilin yataq otağına. Bura gördüyünüz mənzilin yataq otağıdır. Buradan da çıxışı eyvana var. Təmiri də yeni təmir olub dediyim kimi. Kupçalıdır. Dəyərli kanal izləyicilər, bu mənzil ilkin olaraq 102 min manata satışa çıxarıldı. Bu mənzili əldə etmək istəyən müştərilərin bizimlə əlaqə saxlaya bilər. Həmçinin kanalımıza abunə olmağı unutmayın ki, belə bir mənzillərimiz çıxdıqca sizin də məlumatınız olsun. Sağ olun.